Fövqəladə hallar Nazirliyinin Dövlət Yanğın Nəzarəti Xidməti paytaxtın Nəsimi rayonu ərazisində inşa edilmiş yaşayış kompleksində plandan kənar yoxlama zamanı yanğın təhlükəsizliyi sahəsində nöqsanların mövcud olduğu obyektin insan həyatı və ya sağlamlığına, ətraf mühitə və dövlətin əmlak maraqlarına birbaşa təhlükə yaratdığını müəyyən edib. Fövqəladə hallar Nazirliyinin saytına istinadən verilən məlumata görə, vətəndaşın şikayəti əsasında xidmət 2 dekabr 2020-ci ildə sözü gedən yaşayış kompleksində dövlət nazirliyinin rəsmi reyestrindən əldə edilmiş çıxarış əsasında yaşayış kompleksinin zirzəmi mərtəbəsində yerləşən avtodayanacaqda xidmətlərin göstərilməsinin dayandırılması barədə qərar qəbul edib. Lakin adı çəkilən obyektin rəhbərliyi qəbul edilən qərara məhəl qoymadan xidmətləri davam etdirib. Yaşayış binasının 1-ci və 2-ci mərtəbələrində normativ sənədlərlə reglamentləşdirilən yanğın təhlükəsizliyi norm və qaydalarının tələblərinə kəbut sürətlə əməl olunmadan ticarət fəaliyyətinə yol verib. Lak, boya və digər asan Xərçəng maddələrin saxlanılması və satışı həyata keçirilib. Yanğının süni şəkildə artırılması ilə yanaşı, hadisə zamanı insanların təhlükəsiz və qısa müddət ərzində təxliyəsinə məhdudiyyət yaradılıb. Bundan başqa avtomatik tüstü xaric etmə, yanğın xəbərverici siqnalizasiya və yanğın söndürmə qurğuları quraşdırılmayıb. Daxili yanğın kranlarının bir çoxu lülə və şlanqlarla dəstəkləşdirilməyib, nömrələnməsi və möhürlənməsi təmin olunmayıb. Yanğına qarşı təciliyyəsizliklərlə bağlı Obyektin məsul şəxsləri barəsində inzibati xəta haqqında protokollar tərtib edilib və yanğının baş vermə riskinin və nəticələrinin minimuma endirilməsi məqsədi ilə müvafiq qanunvericiliyin tələblərini rəhbər tutaraq müraciətimiz əsasında Kir yaşayış sahəsinin elektrik enerji təchizatı 4 fevral 2020-ci il tarixindən dayandırılıb. Qeyd etmək istərdik ki, qısa müddət ərzində aşkar olunmuş nöqsanlar aradan qaldırılmayacağı təqdirdə daha ciddi tədbirlər görüləcəkdir. Eyni zamanda həyətiyana sahənin təyin olunmayan yerdə nəqliyyat vasitələrinin park edilməsi səbəbindən yanğın texnikalarının binaya yaxınlaşması məhdudlaşdırılıb deyə məlumatda qeyd olunur.